بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. İbrət İslam dinində qardaşlar, buna diqqət yetirin və bunu heç vaxt unutmayın. İbrət İslam dinində bir insanın İslam'a girməsində deyil, İbrət bir insanın İslamda qalmasındadır. Yəni, İslam'a girdikdən sonra bir insan mürtəd olmamasındadır, kafir olmamasındadır, küfr eləməməsindədir, şirk eləməməsindədir. İbrət buradadır. İslam'a girənlər çoxdur, özünü İslam'a nisbət eləyənlər çoxdur. Lakin küfrə düşənlər, şirkə düşənlər, kafir olanlar, müşrik olanlar, eyni zamanda da mürtəd olanlar az deyil. Bu Peyğəmbər sallallahu əleyhi və səlləm dövründən ta bugünkü günümüzə kimi davam eləyir. Əməllər də bunun kimidir. İbrət əməli etməkdə deyil, İbrət etdiyin əməli qoruyub saxlamaqdadır. Bu dünyada namaz qılanlar, oruç tutanlar, zəkat verənlər, sədəqə verənlər, həccə gedənlər, cihad eləyənlər çox olacaq. Çoxdur. Amma qiyamət günü əli dolu olanlar az olacaq. Allah Azzə və Cəllə Quran-ı Kərimdə ayə var. Allah Azzə və Cəllə buyurur, Mən cəə bil həsənəti fələhu əşru əmsəlihə. وَمَنْ جَاءَ بِالسَّيِّئَةِ فَلَا يُجْزَى إِلَّا مِثْلَهَا Kim bir dənə savabla bizim hüzurumuza gələrsə, onun 10 mislini götürəcək. Kim günahla gələrsə, ancaq günahı qədərinin cəzasını çəkəcək. Fikir verin qardaşlar ayəyə. Allah Əzzə və Cəllənin nazil etdiyi bu ayəni anlamağa çalışın, oxuyub keçməyə deyil, dərk eləməyə çalışın. Allah Teala buyurur ki, kim bir savabla bizim hüzurumuza gələrsə, Allah Teala demir ki, kim bir savab eləyərsə, fərq var, bir savab eləyərsə demir Allah Teala, kim bir savabla gələrsə, çünki bu dünyada əməl eləyənlər çoxdur, əməl edənlər, əməl sahibləri, gözə görünənlər çoxdur. Amma onu Allah rızası üçün qoruyub saxlayanlar azdır. Abdullah ibn Omar'ın gözəl bir sözü var. Abdullah ibn Omar bilirsiniz kimdir də? Omar ibn Xattabın oğlu, sahabədir. Öz dövründə həcdə, həc edərkən hikmətli bir söz deyir. Deyir ki, Ər-rikabu kəsir vəl-hüccacu qalil. Deyir ki, həccə gələnlər çoxdur, lakin həcc eləyənlər azdır. Fikir verin. Həccə gedənlər çoxdur. Say olaraq, ədəd olaraq, nəfər olaraq, şəxs olaraq həccə gedənlər çoxdur. Lakin gerçəkdən Allah rızası üçün şərtləri ilə, ərkanları ilə, dində gələn şəkildə həqiqi ixlasla həccə eləyənlər azdır. Nəyi göstərir bu qardaşlar? İbrət əməldə deyil. İbrət əməlin Allah dərgahında qabul olub olmamasındadır. İnsanlar var ki, əməlləri puç olacaq düzgün etmədiklərinə görə. Kitab və sünnədə gəlmədiyinə görə etdiyin əməl puç olacaq. Çox da ki, əməl edirsən. Əməlin qəbulunun şərti üçün iki şərt var. Allah qatında əməlin fayda verməsi üçün iki şərt var. Birincisi, Allah rızası üçün etməlisən o işi. İkincisi də kitab və sünnədə gəldiyi şəkildə. Sən kitab və sünnədə gəldiyi şəkildə etməsən, öz bildiyinə görə, öz ideyana görə, öz ağlına güvənərək, öz fəlsəfənə güvənərək əməl edərsənsə, Allah qatında o əməl puçdur, puç. Ona görə cahillərin fətva verməsi insanı çox üzür. Cahillərin hökm verməsi ki, kim münafiqdir, kim kafirdir, kim fasiqdir, kim sufidir, kim rafizidir, kim xavaricdir. Savadsız insanların bu şeydən danışmaları cinayətdir. Şəriətə iftiradır. Çünki ancaq elm əhli danışa bilər bu şeylərdən. Kimin münafiq olmağından, kimin kafir, kimin fasiq, kimin xavaric, kimin sufi, kimin rafizi şəriəti bilməyən adamlar danışarsa dinə iftira edərlər. Bu çox önəmli məsələdir.
Birinci əməl kitab və sünnəyə uyğun olmalıdır. Sən öz fəlsəfənə görə etsən, qiyamət günü əlin boş gələcəksən. Bu şeydə ixtilaf yoxdur. Hətta deyəsən ki, kimsə bunu deyir. Xeyr, icmadır bu. İcma. İkinci, ixlasla olmalıdır. Sən riyakarlıq üçün məscidə gəlirsənsə, ikiyüzlülük üçün məscidə gəlirsənsə, kiminsə xatırına məscidə gəlirsənsə, sənin gəlişin məscidə boş şeydir. Savab qazanmırsan sən. Və yaxud da qınanmağa görə məscidə gəlirsənsə, Allah rızası üçün deyir, sadəcə qınanma deyə. Sənə deyirəm, haradasan, niyə gəlmirsən və yaxud da cəmaat səni qınayır və sən qınanmağı aradan qaldırmaq üçün məscidə gəlirsən, Allah rızası üçün, Allah cəmaat namazını vacib eləyib, məsciddə namaz qılmaq vacibdir deyə etiqadı ilə deyil. Sən qıldığın namaz puşdur. İxlas çox önəmlidir. Ona görə sələflər deyir ki, biz həyatımızda ən çətin müalicə etdiyimiz şey bizim ixlasımız olub. İxlası qoruyub saxlamaq üçün insanda güclü iman olmalıdır. Güclü insan təqva əhli olmalıdır. Allahın adı gələndə titriyən birisi olmalıdır. İxlası qorumaq rahat şey deyil. Alimlərimiz daima ən çox qorxduqları şey ixlasdır. Ömər ibn Xattab radiyallahu anhın riyakarlıqdan qorxub. Ömər ibn Xattab, Allahu akbar. Cənnətlə həyatdaykən müjdələnənlərin biridir. Vallahi. Ömər ibn Xattab həyatdaykən Peyğəmbərin dili ilə cənnətlə müjdələnib. Peyğəmbər s.ə.v. deyir ki, Ömər ibn Xattab cənnətdə olacaq. Amma Peyğəmbər sallallahu aleyhi və sələm həyatından sonra eşləndə ki, Peyğəmbər sallallahu aleyhi və sələm münafiqlərin adını Hüzeyfət ibn-i Yəməniyə deyib, gedir deyir ki, sən bilirəm Peyğəmbərin sirrini açmayacaqsan. Bunu bilirəm. Lakin bir şey soruşmaq istəyirəm. Onların içində mənim adım da var idi mi? Bugün insanlar çox az dərd çəkir ki, görəsən mən riyaya düşürəm, riyaya düşmürəm, ikizlülüyüm var, ikizlülüyüm yox. Sadəcə nədir? Ha, belə su axıntısı kimi müsəlmanam deyib gedirlər. Nəfsi hesaba çəkmək lazımdır. İnsan gərək özünü aldatmasın. Kimsə kimisə aldatmağa düşünürsə, ancaq o adımı özünü aldadır. Başqa heç kəsi. İnsanların qardaşlar ən çox itirdikləri şey ixlasdır. Əməl deyil. Vallahi, haca gəlin bir, Allah nəsib etsin hamınıza həccə gəlməyi. Gəlib oradayı məqamlarda durmağı, Allah üçün həccə əda etməyi, oradakı müsəlmanların çoxluğunu görsəniz, dəhşətə gələrsiniz ki, Allahu Akbar, bu qədər müsəlman var imiş dünyada. Yəni, gözün gördüyün məsafədə, hündürə çıxıb baxırsan, 10 metr hündürüyünə, gözün gördüyün məsafədə bütün insanlar görürsən, quru yer görmürsən. Bütün insandır. Özdə hər yer. Əməl eləyənlər çoxdur. Amma ixlas məsələsi çox çətindir. Dərsimizin əsas məqsədi də və yaxud da mövzusu da buna ixlasa bağlı olan bir şeydən danışmaq istəyirəm. O da mənnanlıq. Nədir? Mənnanlıq. Nəmmamlıq deyil ha. Mənnanlıq. Mənnan nədir? Allah üçün bir şeyi edir, sonra başına qaxır. Sonra o şeyi sənin üzünə çəkir. Bunun riyakarlıqla əlaqəsi sıxdır. Hətta riyakarlıqla bunun arasında çox fərq yoxdur. İbnül Qayyim rahmehullah gətirir Mədərrücüs Səlikin kitabında, həmçinin İbnül Cəuzi rahmehullah Təlbis İblis kitabında şeytanın insanı, həmçinin Əbu Leysi Səmərqandi Tənbihül Qafilin kitabında gətirir ki, şeytan insanın üzərində hakim olmaq üçün yollar çizibdir. O yollarla insanın üzərində hakim olmaq istəyir. O yollardan biri də nədir? Sənə əməl edərkən qoşulmur. Lakin əməl etdikdən sonra həmin əməlini puça çıxartmağa çalışır. Bir sözlə, bir əməllə əməllərini puça çıxarda bilərsən. Elm olmadı, iman olmadı, taqva olmadı. Ona görə bu şey belə olduğu halda bu şeylər çox olmaq ehtimalı var. Ola bilsin ki, həccə gedəsən. Həccə getmək üçün həm pul lazımdır, həm güc lazımdır, həm enerji lazımdır, həm vaxt lazımdır və s. kimi. Bir kəlmə ilə hacı pozarsan. Elə kəlmə danışarsan ki, riyakarlıq eləyərsən ki, etdiyin həc puç olar. Həmçin sədəqə. Ola bilsin, pul xaçlamışsan Allah üçün.
Bir dəfə dilinə gətirməyin, kiminsə başına qalxmağın o əməlin puç olması üçün kifayətdir. Buna diqqət edin, qardaşlar. Buna diqqət edin. Bizim işimizdir nədir, məsuliyyətimizdir nədir? Haqqı başa salmaq. Allahın nazil etdiyi şəriəti insanlara çatdırmaq. Götürüb götürməmək bizlik deyil. Allah Azza ve Celle Muhammed sallallahu aleyhi ve sellem'e buyurur: "Leste aleyhim bi musaytir. Fezekkir innema ente muzekkir leste aleyhim bi musaytir." Ey Muhammed, sənə nazil olanı şəriəti onlara xatırlat. Sən onların üzərində ağa deyilsən. Qəlblər sənin əlində deyil. Sən onları haqqı qəbul etdirə bilməzsən. Ancaq deyəcəksən. Başqa bir ayədə Allah təala buyurur: "Vezekkir fe inne zikra tenfa'ul mu'minin." Sən xatırlat, haqqı deyinlə haqq iman edənlərə fayda verəcək. Mən görmüşəm. Çox yerlərdə, çünki dəvətdə təcrübədə görmüşük. Yalançı imançı iman iddiası ilə gerçək iman sahiblərini biz çox görmüşük Allahın ayətləri oxunduğu yerdə. Göstərdikləri tavırdan, hərəkətlərdən. Çünki mömin insan ayət hədis oxundu, qabağında danışmağa söz tapır. Amma ayət hədis oxunur, gene öz dediyini deyir bu insan, mənası nədir bunun? Bu insanda iman deyilən şey ya yoxdur, nifaq var, ya da bu insanın imanı çox zəifdir. Həsənül Basri rəhməhullah deyir ki, Leysəl imanu bittəmanni, və lə bittəhəlli, və ləkin mə vəqara fil qalbi və saddaqatxul əməl. İman, mən müminəm deməklə deyil. Yəni, arzularla, təmənni ilə, əlhəmdülillah, bu sözlərlə deyil. Nə geyinmək, keçinməklə deyil, mən belə yeyirəm, mən belə içirəm, belə maşın sürürəm, belə evim var, mən belə... Nə bununla deyil iman? İnsan, وَلَكِنْ مَا وَقَرَ فِي الْقَلْبِ وَصَدَّقَتْهُ الْاَعْمَلِ Lakin insanın qəlbində yerləşən əməlləri ilə göstərilən şeylərdir. Əməlləri ilə. Münkər eləyən insanlar var ki, ayə oxuyuruq, sərf eləmir deyə qəbul eləmir. Günahdan çəkindirmək istəyirsən, sərf eləmir deyə Allahın kitabını Peyğəmbər s.ə.v. sünnəsinin ayağının altına atır. Bu şey, günah məsələsi deyil ki, hətta üstünü örtəsən. Bu şey şəriəti rədd eləmək məsələsidir. Haqqın, gerçəyin, doğruluğun, ədalətin kitabı sünnədə olmamaq, onun onda olmamağının inancının səbəbidir bu. Ömər ibn Xattabın dövründə, Peyğəmbər s.ə.v. dövründə bir hadis olur. Bir yahudi ilə bir İslamı iddia eləyən Peyğəmbər s.ə.v. yanına gedir, bir məsələni ortaya qaldırırlar, torpaq məsələsidir. Bu torpaq kimindir, bu torpaq kimindir? Peyğəmbər s.ə.v. hər ikisini də dinləyir və hökum verir ki, bu torpaq, bu haq yahudinindir. Peyğəmbər s.ə.v. dinindəndir mi yahudi? Kimdir qardaşı yahudi? Kafirdir yahudi. Peyğəmbər s.ə.v. ümmətindən deyil, lakin haq deyilməlidir, qohum əqrabıya, yaxına, uzağa baxılmır. Bu müsəlman razı olmur. İçində narahatçılıq var. Peyğəmbər sallallahu aleyhi ve sellem ədalətsizliklə ittiham edir. Deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem ona kömək çıxdı. Ona yardım etdi. Ədalətli olmadı. Buna deyir ki, yahudiyə, gedək Ömər ibn Xattabdan soruşaq. O nə desə, onu eləyəcək. Gedirlər Ömər ibn Xattabın qapısını döyürlər. Ömər ibn Xattab radiyallahu anhu çıxır. Eşi çıxır, deyir ki, nə var? Buyurun. Deyir ki, bizim aramızda ixtilaf var. Sən bunu çözginə. Deyir, Subhanallah, Peyğəmbər s.ə.v. oradadır. Onun yanına gedin. Ona görə çox bilən olan yerdə az bilənin yanına gedilmir. Çox bilən olan yerdə az bilənin yanına getməyin özü də nifaqdan bir hissədir. Çünki sən ruxsat axtarırsan, şəriət deyil. Deyir ki, Peyğəmbər s.ə.v. ola mənim yanıma gəlmişsən. Deyir ki, Peyğəmbərin yanına getmişdik, amma razı qalmadım, ədalətsizlik elədi. Razı qalmadım hökümdən. Ömər ibn Xattab deyir ki, gözdə gəlirəm hökum verməyə. Gəlir və onun boynunu vurur. Deyir, sən Rasulullahın hökümünü rədd elədinsə, səndən İslamdan əlamət qalmır. Şəri hökümü rədd eləyən insan müsəlman sayılmır. Allah Əzzə və Cəllə Qur'an-ı Kerimdə buyurur, فَلَا وَرَبِّكَ لَا يُؤْمِنُونَ حَتَّى يُحَكِّمُوكَ فِي مَا شَجَرَ بَيْنَهُمْ ثم لا يجدوا في انفسهم حرجا مما قضيت ويسلموا تسليما. Sənin Rabbinə and olsun ki,
aralarında düşen ihtilaflara səni hakim tutmadıqca, gətirdiyin şəriəti hakim tutmadıqca, sən verdiyin hökmə təslim olmadıqca, qəlbləri ilə bu verdiyin hökmə razılıq bildirmədikcə, sənin Rabbinə onlar iman etmiş olmazlar. Bu dinimizdir. Şəriətdir bu. Ona görə, əziz qardaşlarım, sən bir insan kimi bil ki, bir cinayət elədinsə, sənə şeytan gəlib deməyəcək tövbə elə. Sənə şeytan deməyəcək, gəl haqqa qayıt. Şeytan həmişə sənə olmayan fikirlər gətirəcək ki, hətta özünü təmizə çıxardasan, özünü ağa çıxardasan, özünü günahkar hesab eləməyəsən. Amma Allah Azza və Cəllə buyurur, yəvmə tubulə sərair. O gün bütün gizlidə olanlar üzə çıxacaq, o gün kimlik, gerçəklik ortaya çıxacaq. Bəzən, bəzi qardaşlar var, haqqı tövsiyə edirik. Qəbul eləmir. Ayə hədis oxunduğu halda sərf eləmir deyə rədd eləyir. Və deyir ki, ahirətdə buna baxarıq. Bu xələldir, qardaşlar. Cəhənnəmdən qorxan adam məsələyi ahirətə saxlamır. Məsələyi ahirətə saxlamır Allahdan qorxan insan. Dünyada kimin haqqına giribsə, bu dünyada həll eləməlisən onu. Vallahi billahi, çox peşman olasın yoxsa. Ahirətə saxlamaq olmaz. Bir nəfər olur, kimdənsə borc alır. Onun borcunu qaytarmaq üçün aylarla səfərə çıxır, bu ölkə gedir, deyirlər ki, filan şəhərə gedib. Filan şəhərə gedir, deyir, filan şəhərə gedib. Arxası ilə gəzir onun, tapa bilmir. Son dəfə 3 aydan, 4 aydan sonra adamı tapandan sonra eşitir ki, həmin adam vəfat eləyib. Haqqa girmək rahat şey deyil. Ona görə, əziz qardaşlarım, çalışın. Əməli edəndən sonra qorumağa çalışın. Şeytana yardım eləməyin ki, etdiyiniz əməllər boşa çıxartsın, puça çıxartsın. Hamımız insanıq, qardaşıq. Və bütün müsəlmanlar qardaşdır. Huvə səmməkumul müslimin. Allah deyir ki, o sizi müsəlman adlandırdı. İnnəməl müminunə ixvə fə aslihu beynə axavəykum. Həqiqətən müminlər qardaşdılar. Qardaşlarınızın arasını islah eləyin. Biz hamımız müsəlman olaraq çalışmalıyıq ki, bir-birimizin eybini düzəldək, çəkək, doğru yola gətirək. Eyblərə göz yummaq, batilə dəstək olmaq, haqqı rədd eləməyə yardımdır bu. Və qardaş olduğumuza görə bir-birimizə yardım etməmiz, bir-birimizə yardım etməmiz bizdən tələb olunan şeydir. Biz qardaşımızı heç vaxt ayaq altında qoymazıq. Müsəlman qardaşımızı tapdalanmağa, rəzil olmağa, zülüm olunmağa heç vaxt qoymazıq. Çünki İslam ümməti bir ümmətdir. Bir ümmət. Göz görə kiminsə zülm eləməsinə bacardığımız qədər izin verməzik. Dilimizlə, əlimizlə, malımızla, pulumuzla, gücümüzlə nəmiz var, haqqın yanında olmalıyıq. Haqqın yanında olduqdan sonra etdiyin hörməti başına qalxmağın olmaz. Etdiyin yardımı başına qalxmaq olmaz. Din üçün xaçladığın pulu dilə gətirmək olmaz. Ona görə sizlərə bir qayda deyəcəm. Öncə özüm faydalanmaq üçün, sonra sizlərin faydalanması üçün. Ya bunu unutmayaq. Bununla dərsi tamamlayıram. Çalışın və çalışaq bərabər şəkildə. Etdiyimiz yaxşılıqların hamısını unudaq bir anda. Bir gündə el olsa belə etdiyin yaxşılıqları, Allah üçün gördüyün işləri, xərclədiyin pulları xüsusən yadına gətirməklə və etdiyimiz günahları da heç zaman unutmayaq. Etdiyimiz günahları unutmayaq. Bilməməzlikdən gəlməyək. Özümüzü qafil hesab eləməyək. Gözümüzün qabağına gətirməmiz lazımdır ki, hətta tövbə etməyə müvaffaq olaq. Etdiyin yaxşılığı unut, pisliyini unutma. Etdiyin savabı unut, etdiyin günahı unutma. Çünki günahı müminin xatırlaması tövbəyə onu müvaffaq eləyir. Bəzən bir zəif əsər var ki, sən günahı edəndə şeytan böyük olsa onu küçümsəməyə çalışır ki, nə etmişsən ki, nə edirsən ki, heç nə eləmirsən ki. Savab eləyəndə isə balaca bir savabını gözünün qabağında dağ boyda eləyir ki, hətta özünü yaxşı adamlardan, salihlərdən olmağını düşünəsən. Allah bizləri islah eləsin. Amin.
Allah Azza ve Celle bizlere doğru imanı göstersin. Amin. Bizleri, zürriyetimizi, ailemizi ve bütün Müslümanları nifaktan Allah Teala korusun. Amin. Allah Azza ve Celle'den dileyelim ki hakkı öğrenip, hakkı deyip, hakkı əməl edənlərdən etsin. Amin. Və sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Amin. Bu dünyada, bu fani dünyada Allah qatında bir milçəyin qanadı çəkisində olmayan bu dünyada mömin olaraq yaşayıb huzuruna mömin olaraq köçmək nəsib eləsin. Amin. Və sallallahu və səlləm və barik alə nəbinə Muhammed və alə alihi və əshabihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.